Salam uşaqlar, yeni mövzu hüceyrənin bölünməsi və inkişafı. Uşaqlar, gəlin belə bir məlumatla tanış olaq. Qonur ayının təzəcə doğulmuş balasının çəkisi 500 qrama çatsa da, özü 700-800 kiloqram olur. Kiçik palıd qozası böyüyərək nəhəng palıd ağacına çevrilir. Təzəcə doğulmuş insan körpəsi zaman keçdikcə yetkin insana çevrilir. Bəs yaxşı, bütün bunlar nəyin nəticəsində baş verir? Uşaqlar, siz düzgün bilirsiniz ki, bunlar hüceyrənin böyüməsi və inkişafı hesabına baş verir. Ümumiyyətlə, böyümə və inkişaf canlıların əsas həyatı xüsusiyyətləridir. Canlılar böyüyüb inkişaf etdikcə yetkin fərdə çevrilir. Fərdlərin sayı artdıqca, yəni canlılar fərdi inkişaf dövründə mayalanma anından ölənə qədər dəyişikliyə uğrayır. Bu dəyişikliklər böyümə prosesi ilə seciyyələnir. Böyümə, orqanizmin bədən ölçülərinin və kütlələrinin artması prosesidir. Orqanizmin hüceyrələri bölündükcə o böyüməyə məruz qalır. Gəlin hüceyrənin quruluşuna bir nəzər salaq. Hüceyrə hansı hissələrdən ibarətdir? Adətən, əksər orqanizmlərin hüceyrələri qlav, sitoplazma və nüvədən ibarətdir. Qlav hüceyrəni xarici təsirlərdən qoruyur, əlaqə yaradır. Sitoplazma hüceyrənin daxili maye mühitini təşkil edir və hüceyrənin kiçik strukturlarını, yəni orqanoidlərinin birgə fəaliyyətini təmin edir. Nüvənin içərisində irsi material daşıyan, irsi maddə hesab olunan xromosomlar yerləşir. Hüceyrənin bölünməsində də əsas rolu, ən vacib rolu məhz bu xromosomlar oynayır. Ümumiyyətli uşaqlar, yadda saxlayırıq ki, hüceyrənin bölünməsi ardıcıl davam edən mürəkkəb bir prosesdir. Hüceyrə bölünməyə məruz qalarkən onun içərisində müəyyən dəyişikliklər baş verir. Əvvəlcə, irsiyyət maddəsi nüvə pərdəsi ilə əhatə olunur. Hüceyrə bölünməyə başlayanda nüvə pərdəsi əriyir və ikiləşmiş xromosomlar hüceyrənin mərkəzində, ekvatorunda yerləşir. Sonra onlar bir-birindən ayrılaraq əks qütblərə çəkilir. Onların ətrafında nüvə pərdəsi formalaşmağa başlayır. Sitoplazma iki bərabər hissəyə bölünür və bir ana hüceyrədən iki qız hüceyrə yaranır. Təbiətdə geniş yayılmış bölünmə forması mitoz bölünmədir. Mitoz sözünün mənası Yunancadan sap tel deməkdir. Bir ana hüceyrədən eyni ilə onun xromosom yığımına, yəni xromosom sayına malik olan iki hüceyrənin yaranması ilə nəticələn bölünməyə mitoz bölünmə deyilir. Tutaq ki, ana hüceyrə 20 xromosom yığımına malikdir. O mitoz bölünməyə məruz qalırsa, bir ana hüceyrədən iki qız hüceyrə yaranır və yaranan hüceyrələrin hər biri ana xromosomun sayına malik olur. Mitoz bölünmə adətən bədən hüceyrələrinə xas olan bölünmədir. Bəzən bir ana hüceyrədən 4 yeni qız hüceyrə də yarana bilər və bu bölünmə meyoz bölünmə adlanır. Meyoz bölünmənin tərcüməsi Yunancadan azalma deməkdir. Doğrudan da bu bölünmə zamanı xromosom yığımı 2 dəfə azalır. Yenə belə bir misal üzərində buna baxaq. Ana hüceyrə 20 xromosom sayına malikdir. O, meyoz bölünməyə məruz qalır. Bu zaman 4 yeni hüceyrə yaranır. Amma biz qeyd etdik ki, meyoz bölünmədə xromosom sayı 2 dəfə azalır. Yəni, 10 xromosom olar. Meyoz bölünmə nəticəsində adətən cinsi hüceyrələr yaranır. Həmin bu cinsiyyət hüceyrələri cinsi çoxalma zamanı birləşərək yeni orqanizmə başlanğıc verir və bu zaman orqanizmdə xromosomların tamlığı bərpa olunur. Hüceyrənin bölünməsi orqanizmin inkişafına səbəb olur. Gəlin bitki hüceyrəsinin inkişafına nəzər salaq. Əvvəlcə cavan hüceyrə kiçik ölçüdədir, onun nüvəsi mərkəzdə yerləşir, inkişaf etdikcə kiçik vakuolları yaranır və yaşlı hüceyrəyə çevrildikdə təbii ki, onun ölçüləri böyüyür. Vakuollar birləşib bir iri vakuol yaradır və nüvəni hüceyrə divarına doğru sıxışdırır. Orqanizmlər bölünmə nəticəsində böyümə və inkişafa məruz qalırlar.
Bir hüceyrəli orqanizmlər bölünmə nəticəsində sayları artır və daha çox yayılır. Çox hüceyrəli orqanizmlərdə isə orqanizmin orqanları böyüyür. Bəzən zədələnmiş toxuma hüceyrələri bölünmə hesabına yeniləri ilə əvəz olunur. Uşaqlar, gəlin belə bir tapşırığa baxaq. Hüceyrənin bölünmə mərhələlərinin düzgün ardıcıllığına baxaq. Burada mərhələlər qarışdırılmış formadadır. İndi isə gəlin düzgün ardıcıllığı özümüz müəyyən edək. Biz qeyd etdik ki, hüceyrə bölünən zaman irsiyyət maddəsi əvvəlcə nüvə pərdəsinin içərisində olur, yəni birinci 6 rəqəmi gələcək. Sonra get-gedə nüvə pərdəsi əriməyə başlayır 3 rəqəmində olduğu kimi. Ardıca hüceyrənin ekvatorunda xromosomlar düzülür. Qız xromosomlar, yəni ayrılmış xromosomlar hüceyrənin qütblərinə çəkilir. Onların ətrafında yenidən nüvə pərdəsi yaranır, histoplazma bölünür və bir ana hüceyrədən iki yeni qız hüceyrə yaranır. Ev tapşırığı olaraq uşaqlar 10-cu mövzunu öyrənirsiniz və mövzunun sonundakı çalışmaları yerinə yetirirsiniz. Tapşırıqları öyrənməklə bərabər mütləq sağlığınızın qeydinə qalın. Maskalardan istifadə edin, əllərinizi tez-tez təmizləyin, başqa adamlarla təmasdan çəkinin. Hələlik uşaqlar, uğurlar. Hello everyone, it's time for English lesson. In today's lesson, as you can see from the name of the title, we are going to talk about the holidays and you will learn some types of holidays. But first of all, let's see what does holiday mean? What is a holiday? Let's learn definition of this word. A holiday is a day when people do not go to work or school because of a religious or national festival. You understand the definition? Please write it down in your copybooks and learn the definition. In this lesson, you are going to discuss the types of holidays. There are some types that you need to know. I put the titles here. You can also find them in your books. So there are national holidays, major holidays, local holidays, religious or movable holidays, red letter days. I would like you to practice saying these names and improve your pronunciation. And now we will learn more about them. The first was national holidays. National holiday is an official holiday of the country. Official holiday of a country. As an example for the national holidays in Azerbaijan, we can say World Azerbaijani Solidarity Day. And another example, Armed Forces Day. It's also an official day, it's also a national holiday. Second one is a major holiday. Major means main, important. Major holiday is a big holiday in the world. All the world celebrates it. For example, New Year's Eve. Everybody knows it, everybody celebrates it. It's a major holiday. Also, Nowruz holiday is a major holiday for lots of Muslim countries. Another example for the types of holiday is local holiday. Local holidays are holidays that are celebrated in one specific place. It doesn't cover all the world, but it covers just a specific country, a specific part of the world. For example, in Azerbaijan, in Göyçay, it's popular to celebrate Pomegranate Day. Pomegranate holiday. Pomegranate, you know, it's a very popular fruit in our country, especially in Göyçay. Göyçay is very popular for its pomegranate. And every year they celebrate this holiday. We call it local because it is only celebrated in Göyçay and in some parts of Azerbaijan. Some local parts, not in all parts of Azerbaijan. Another example is religious or movable holiday. Religious means a holiday that is celebrated on the name of a religion. Religious examples for the religions can be Islam, Christianity, etc. And also we call them movable because these holidays change the date every year. For example, this year we celebrate Ramadan, let's say in June of 10. Next year we will celebrate it 10 days later. So it will move around the year, it will change the date. That's why we call them movable holidays. And examples for the movable or religious holidays, we can see Ramadan holiday and sacrifice holiday, we call it Qurban Bayramı. In English, if you translate word to word, you would say sacrifice holiday.
But usually it's better to keep the original name, so we can call it just Kurban Bayramı. Another holiday in your books is Red Letter Day. Red Letter Days are holidays in red letters in the calendar, or a memorable, important, or happy day. You can see these days in red color in the calendar. For example, Independence Day. It's always mentioned in red color in the calendar, and when you see this, you understand that it's a special day, it's an important day, people will not go to work, this will be a holiday, a special day. I made this list again for you in order to cover all together, to summarize all the types of holidays we learned with you. You can copy this down into your copybooks and learn them. And then let's move on to the next exercise. It will be grammar. We will learn some grammar today. In this grammar part, we are going to learn about adjective forming suffixes. But first, let's see what suffix means. Suffix means one or more letters or sounds end of a word to modify the word's meaning. Suffixes are letters or two letters together. When we add them to the words, we change their meanings. For example, let's give one example. Os, this is a suffix. There is a word danger. Danger is a noun, yes? When we add this suffix to this word, we change it to the adjective. Dangerous. Dangerous means not safe. It's an adjective. If we are to give another example for os, suffix, we can say nerve, nervous. Nerve is a noun and os is an adjective forming suffix, nervous. Another example, poison, you know, it's a noun, the snakes have poison, and if something is poisonous, it means that it can kill you. So we make poisonous, we make an adjective with the noun. Another word is mystery, and we will make adjective mysterious. And you can continue this list. You can find a lot of examples of your own and put in your copybooks. Now let's talk about able. Able is a suffix which makes adjectives from the verbs. For example, there is a verb desire. Yes, desire means wish. Desire, and when we add able, we make it an adjective, desirable. Desirable means that something that everybody wants it, everybody wishes to have it. Another example, sweet is a verb, and we will make suitable. Suitable. Let's give some more examples. Rely means to trust, and reliable means trustable. If something is reliable, you can always trust it. And one more example, accept is a verb, and we will make an adjective, acceptable. Now, it was a verb. By adding adjective forming suffix, we made an adjective, accept, acceptable. Another example, al, this is also a suffix that forms adjectives. We will add it to some words and make adjective. For example, nation, national. Some more examples, region, regional. Let's correct this. Region, regional is an adjective. And one more example, emotion, emotional. And profession, professional. So in all these words, if you pay attention, we added al and formed some adjectives. We changed the meanings of the words by adding suffixes. And finally, full, again, we will use this suffix to form new adjectives. So let's write the examples. Care is a noun, and we will say careful, and we will make an adjective.
Shame is a noun and we will add it. We will add full and make an adjective, shameful. Beauty, beautiful. Success, successful. So this way, dear students, we formed new adjectives. Near the end of our lesson, I want to explain you your assignment. Please go to page 31 and do exercise 3 and 4. There is a reading passage I'll show you now. This is in your books. You should read this passage and do exercises 3 and 4. What should you do in this task? You need to read about different types of holidays and some examples very carefully. After reading, you must answer to the questions here. You have to answer questions in exercise 3, and here in exercise 4, you must give example. For example, a movable holiday. So which of them are movable holidays? You have to write here the answer. For example, I can do the first one for you as an example. For the movable holiday, we can write, for example, sacrifice holiday, Kurban Bayramı, because it's a religious holiday and it's movable. So here you should write sacrifice holiday. So of course, you will work in your copy books. Don't write on the book, please. And you will continue this way. Find the major holiday, find the local holiday and write in front of them. That's the end of our lesson for today. I'll see you next time. Please take a good care and be safe during the pandemic of coronavirus. Wear your masks everywhere you go and avoid touching your eyes, please. Keep social distance and stay safe. See you later. Bye-bye. Salam əziz şagirdlər. Bugünkü mövzumuz əhali artımı və məskunlaşması. Siz bilirsiniz ki, artıq planetimizin əhalisi 7 milyarddan artıqdır. Bu əhalinin sayının bu qədər artımının səbəbi nədir? Artım səbəbi insanların get-gedə çoxalması və müxtəlif səbəblər ola bilər. İnsanların məskunlaşmasında bəs biz hansı fərqi müşahidə edirik? Baxırıq. Məsələn, bu Azərbaycanda şəhər və kənd əhalisinin artım sürətidir. Biz diaqrama nəzər yetirsək, əgər 17-ci ildə kənd əhalisi 70%-dən çox idisə, artıq 45-ci ildə 60%-ə indi, 2012-ci ildə isə 46-47%-ə bərabər olmuşdur. Diaqramdan göründüyü kimi, Azərbaycanda məskunlaşma get-gedə kənd məskunlaşma formasının şəhər məskunlaşma forması ilə əvəz olunması müşahidə olunur. Yəni, baxın, sarı rəng şəhər əhalisini göstərir, getdikcə şəhər əhalisi artır. Bəs bu artım nədir? Artımın səbəbləri hansılardır? Bugünkü dərsimizdə bunu müzakirə edəcəyik. Ümumiyyətlə, dünya əhalisi artır hər gün, anbaan, biz bunu izləyirik. Hal-hazırda Respublikamızda əhalinin sayı 10 milyon nəfərdən artıqdır. Və bu rəqəm necə yaranıb? Təbii artım və mexaniki artım anlayışları var ki, bunlar artımın növləridir. Təbii artım il ərzində doğulanlarla ölənlərin fərqinə deyilir. Və coğrafiyada biz bunu hər 1000 nəfərə görə hesablayırıq. Məsələn, əgər deyiriksə, təbii artım 12 nəfərdir, demək, hər 1000 nəfərə görə artım 12 nəfər deməkdir. Təbii artım müxtəlif amillərlə bağlıdır. Məsələn, Avropa ölkələrində təbii artım az, Asiya, Afrika, Latin Amerikası ölkələrində isə təbii artım çoxdur. Səbəb nədir? Təbii artımın səbəbi əsasən iqtisadi inkişafdan asılıdır. Biz dünya ölkələrinə baxsaq görərik ki, iqtisadi cəhətdən inkişaf etmiş
ölkələr daha az təbii artıma malikdirlər. Amma zəif inkişaf etmiş ölkələrdə isə təbii artım çoxdur. Bunu yuxarı siniflərdə daha ətraflı şəkildə səbəbləri öyrənəcəksiniz. Bəs mexaniki artım nədir? Yəni, ölkədə əhali həm təbii yolla, yəni doğulanlar və ölənlər arasındakı fərqlə, həm də mexaniki yolla arta bilər. Mexaniki artım isə gələnlərin və gedənlərin hesabına olur. Əgər gələnlərin sayı gedənlərin sayından çoxdursa, mexaniki artım yaranır. Bunu biz tapmaq üçün gələnlərin sayından gedənlərin sayını çıxırıq. Yer kürəsində insanlar əsasən iki tip məskunlaşma növündən istifadə edirlər. Bu məskunlaşma növləri kənd və şəhər. Ümumiyyətlə, uşaqlar, görək ki, məskunlaşma nədən asılıdır? Siz tarix dərslərindən də bilirsiniz ki, ta qədim zamanlardan insanlar məskunlaşmaq üçün əlverişli yerlər seçmişlər. Əlverişli yer bəs nə deməkdir? Yəni, həm iqlimi, həm torpağı, həm relief baxımından əlverişli yerləri insanlar seçirdilər ki, onlar həm əkinçiliklə məşğul ola bilsinlər, həm təbiət hadisələrindən qoruna bilsinlər. Ona görə, ta qədimdən insanların məskunlaşmasında təbii amil daha çox rol oynamışdı. Amma müasir dövrdə təbii amillərlə yanaşı, iqtisadi amillər də insanların məskunlaşmasına təsir göstərir. Necə ki, biz əvvəlki diaqramda baxdıq ki, Azərbaycanda getdikcə şəhər əhalisinin payı artır. Bu da iqtisadi amillərlə bağlıdır. Yəni, şəhərlərdə daha çox iş yerləri var, insanlar şəhərlərdə yaşamağa ona görə üstünlük verirlər. Məskunlaşmanın şəhər növü o formadır ki, şəhərdə əhalinin 50%-dən artığı sənaye sahəsində çalışmalıdır. Bu zaman həmin məntəqə şəhər hesab olunur. Kənd məskunlaşma formasında isə, əgər əhalinin əksər hissəsi, yəni 50%-dən artığı kənd təsərrüfatında çalışırsa, bu məskunlaşma forması kənd məskunlaşma formasıdır. Kənd məskunlaşma forması özü də növlərə bölünür. Qrup forması, dağınıq forması. Qrup forma deyəndə, yəni bu elə kəndlərdir ki, burada insanlar həm yaşayırlar, həm kənd təsərrüfatına məşğul olurlar, nisbətən sıx yerləşirlər. Məsələn, Azərbaycanda qrup məskunlaşma formasıdır. Məsələn, Avropa ölkələrinin əksəriyyətində qrup məskunlaşma formasından insanlar istifadə edirlər. Dağınıq məskunlaşma forması isə ən çox Amerika Birləşmiş Ştatlarında, Avstraliyada, Mərkəzi Asiya ölkələrində bu məskunlaşma forması daha geniş yayılmışdır. Baxaq görək ki, bu kənd məskunlaşma formasında nə fərqlər var? Baxırıq, Mərkəzi Asiyada. Görürük uşaqlar, dağınıq formadır. Dağınıq forma olduğuna görə orada yaşayanların, yəni evlərin də sayı az olur. Məsələn, Avstraliyanın elə kəndləri var ki, kənddə yalnız bir ailə yaşayır. Çünki burada səbəb ərazinin böyük olması və əhalinin sıxlığının az olmasıdır. Ona görə dağınıq forma üstünlük təşkil edir. Baxın, Mərkəzi Asiyada həmçinin Afrika ölkələrində göstərilib kənd məskunlaşma forması və Avropada. Görürsünüz ki, Avropa ölkələrində evlər yaxın-yaxındır. Demək, bu qrup məskunlaşma formasıdır. Və onlar daha çox Avropa ölkələri qrup məskunlaşma formasında yaşamağa üstünlük verirlər. Gördüyünüz şəkillərdə isə şəhərlər göstərilib. Şəhərlərin yerləşməsi hansı amillə bağlıdır? Ən çox şəhərlər daha çox dəniz sahillərində, okean sahillərində, əlverişli ərazilərdə yerləşir. Gördüyünüz Paris şəhəri və Bakı şəhərləri şəkillərdə təsvir olunmuşdur. Əziz şagirdlər, sizin dərsliyinizdə sizə belə bir tapşırıq təqdim olunub. Tapşırığa əsasən siz çalışmanı həll etməlisiniz
Rəqəmlərə əsasən Azərbaycan əhalisinin 2010-cu ildə necə dəyişdiyini təyin edin. Bunun üçün biz nə etməliyik? Burada bizə göstərilib doğulanlar və ölənlərin sayı, ölkəyə gələnlərin və gedənlərin sayı ölkədən və bir də əhalinin ümumi sayı. Bunun üçün biz əvvəlcə doğulanlardan ölənləri çıxmalıyıq ki, təbii artımı tapaq, ölkədən gedənlərdən gələnləri çıxmalıyıq ki, mexaniki artımı tapaq və ondan sonra əhalinin ümumi sayı nə qədər olacaq onu tapmaq üçün 2010-cu ildə əhalinin sayı bərabərdir. Əhalinin ümumi sayı üstə gələk təbii artım, üstə gələk mexaniki artım və bununla da biz 2010-cu ildə əhalinin sayını təyin etmiş olacaq. Mən təklif edirəm ki, siz özünüz rəqəmlərdən istifadə etməklə həmin qaydaya uyğun çalışmanı həll edəsiniz. Və növbəti tapşırığımız, belə bir bizə tapşırıq verilib, A, B, C, D məntəqələri verilib. Həmin məntəqələrə uyğun biz kənd məskunlaşma formasını seçməliyik. Dərsliyimizdə də göstərilmişdi ki, hansı regionlarda və ölkələrdə dağınıq, hansında isə qrup forması üstündür. Ona əsasən biz təyin edirik ki, A məntəqəsi Amerika Birləşmiş Ştatlarındadır. Ona görə burada dağınıq, B Avropada yerləşdiyinə görə qrup forması olacaq, C Mərkəzi Asiyada yerləşdiyinə görə ona görə dağınıq kənd forması, D isə Avstraliyada yerləşdiyi üçün yenə də dağınıq forma olacaqdır. Bugünkü dərsimizdə belə nəticəyə gəldik ki, dünya əhalisinin sayı təbii artım hesabına çoxalır. Əhalinin artımı insanları ilk yaşayış məskənlərindən kənara köçməyə məcbur etmişdi. Əkinçilik və heyvandarlıqla məşğul olan insanlar kəndlərdə yaşayırlar. Sənətkarlığın inkişafı digər yaşayış məntəqələrinin şəhərlərin yaranmasına səbəb olmuşdur. Və ev tapşırığı üçün dərsliyinizdə dərsdən sonra tapşırığını həll etməyi sizə təklif edirəm. Çox maraqlı və sadə tapşırıqdır. Hərə öz ailəsi üçün nəslini müəyyənləşdirəcək və görək ki, sizin ailənizdə, nəslinizdə nə qədər insan var və sonra siz onu sinif yoldaşlarınızla müzakirə edə bilərsiniz ki, kimin nəslində əhalinin sayı daha çoxdur. Bizim bu tapşırığı yerinə yetirməkdə məqsədimiz nədir? Məqsədimiz odur ki, biz ata, ana, nənə, baba, qohumlar bunların saylarını müəyyənləşdirməklə o nəticəyə gələcəyik ki, görək get-gedə təbii artım azalıb, yoxsa artıb. Əziz şagirdlər, bugünlük dərsimiz bu qədər. Növbəti dərsdə görüşənə dək. Salam əziz şagirdlər, bugünkü mövzumuz təkrar, ilkin qiymətləndirmənin təyin edilməsi, parametr, görünüş. Təkrar, koordinat sistemi nə üçün lazımdır? İki xəttdən ibarət sistem necə adlanır? Biz sizinlə öyrəndik ki, koordinat sistemi spraytin səhnədəki vəziyyətini təyin etməyə kömək edir. Koordinat sistemi iki xəttin X və Y oxlarının kəsişməsi ilə əmələ gəlir. İki nöqtənin koordinatlarını təyin edin. Mavi nöqtə, qırmızı nöqtə. Biz bildik ki, X oxunun sağ tərəfi müsbət, sol tərəfi mənfi, Y oxunun yuxarı tərəfi müsbət, aşağı tərəfi isə mənfidir. Mavi nöqtəni biz qeyd edən zaman ilk öncə X oxunun koordinatlarını qeyd edəcəyik, sonra isə Y oxunun. Mavi nöqtə mənfi 2, müsbət 3, qırmızı nöqtə müsbət 2, mənfi 2. Skripti işə salındıqdan sonra pişik spraytı harada olacaq? Biz buradan görürük ki, yaşıl bayrağa kiliklənəndə pişik spraytı X-i 50, Y-i mənfi 100 koordinatlarına keçid aldı. İlkin qiymətləndirmənin təyin edilməsi. Layihənin necə işlədiyinə baxaq.
İndi isə layihəni yenidən işə salaq. Cizgi filmində sizcə hər şey qaydasındadır? Əlbəttə ki, xeyr. Cizgi filmi istədiyimiz kimi görünmür. Sizcə buna səbəb nə ola bilər? Sprite ilkin koordinatlarına qayıtmadı. Bunu necə düzəltmək olar? Cizgi filmi işə salınmadan raket sprite-ının geri qayıtması lazımdır. Sprite-ı əl ilə geri qaytara bilərik. Bəs əgər cizgi filmini müəllif yox, raketin harada dayanmalı olduğunu bilməyən hər kimsə izləyərsə, bəlkə başqa bir üsul var. Əlbəttə ki, başqa bir üsulumuz var. Bugün biz sizinlə bunu necə edəcəyimizi öyrənəcəyik. İlkin qiymətləndirmənin təyin edilməsi, layihənin hər dəfə işə salınan zaman onun eyni cür işləməsi üçün skriptə əmrlərin əlavə edilməsidir. 1. İlkin qiymətləri təyin etdik. 2. Skripti işə saldıq. 3. Skriptin işinin sonu. İlkin qiymətləri təyin etmədən cizgi filminin skriptinə baxaq. Cizgi filmi yaşıl bayraqla işə salırıq. Raket sprite bir neçə cümlə deyir. Raket sprite uçub gedir. Koordinatları olan nöqtəyə yerləşir. X-i mənfi 55, Y-i müsbət 100. Raketi təkrar işə salan zaman görünür ki, sprite artıq koordinatları olan nöqtədə dayanıb. Mənfi 55, müsbət 100. Lakin onu geri qaytarmaq, yerə indirmək lazımdır. Raketi işə salan zaman səhnədə olan yerdə dayanması üçün skripti necə dəyişmək olar? Skriptin əvvəlinə keç, x, y əmrini əlavə edək və raketin sprite-ının başlanğıc koordinatlarını qeyd edək. Bunun üçün biz raket sprite-ını pişiyin köməyi ilə ilkin qiymətlərinə keçiririk. Sprite-ın parametrlərində raketin koordinatlarına baxırıq. Bu məlumatları əmrə yazırıq. Biz buradan gördük ki, keç x-i mənfi 55, y-i mənfi 80. Skriptin əvvəlindəki keç x, y əmri sprite-ı ilkin koordinatlarına qaytarır. İlkin qiymətlər yalnız sprite səhnədə hərəkət edən zaman təyin etmək lazımdır. Xeyr, layihədə daha nə dəyişdirilə bilər? Gəlin sizinlə birlikdə baxaq. Layihədə sprite-ın görünməsi, sprite-ın mövqeyi, ölçüsü, libası, istiqaməti, dönmə tərzi və fon dəyişdirilə bilər. İlkin qiymətlərin nə zaman təyin olunduğunu necə müəyyən etmək olar? Sprite-ın görünüşünün dəyişməsi, onun yer dəyişməsi və fonunun dəyişməsi zamanı biz sprite-a ilkin qiymətlər təyin edirik. Tapşırıq 1. Skriptə baxın və ilkin qiymətləri təyin edin. Biz buradan görürük ki, yaşıl bayrağa kliklənən zaman pişik sprite-ı 1 saniyə x-i 86, y-i mənfi 117 nöqtəsinə üzəcək və biz buna ilkin qiymətləndirmə təyin etməliyik. Pişik sprite-ının ilkin koordinatların mənfi 158, mənfi 122. Yaşıl bayrağa kliklənəndə biz ilkin qiymətləri təyin etdik. Tapşırıq 2. Skriptə baxın və ilkin qiymətləri təyin edirin. Burada 2 sprite-ın dialog qurduğunu görürük. Bu halda ilkin qiymətləri təyin etmək lazım deyil. Çünki təkrar işə salma zamanı skript eyni qaydada işləyəcək. Tapşırıq 3. Skriptə baxın və ilkin qiymətləri təyin edin. Diqqət edin ki, təkrar işə salma zamanı maşın arxaya doğru hərəkət edir. Bu halda ilkin qiymətləri yalnız maşının sol-sağ dönmə tərzi üçün təyin etmək lazımdır ki, arxaya getməsin. Koordinatlar üçün ilkin qiymətləri isə artıq skriptdə yazılıb. Dön əmrini sona əlavə etdik. Onu əvvələ əlavə etsək, maşın yenə arxaya doğru hərəkət edəcəkdir. Viktorina. Biz sizinlə viktorina keçiririk. Sizin məqsədiniz 4 suala cavab verməkdir. Hər bir sual cizgi filmi və skriptdən ibarətdir. İlkin qiymətlərin təyin olunması üçün hansı əmrin çatışmadığını müəyyən etmək lazımdır.
Dəftərdə sualların və cavabların nömrələrini qeyd edin. Əgər cavab doğrudursa, müsbət işarəsi, əgər cavabınız yanlışdırsa, mənfi işarəsi qeyd edəcəksiniz. Ən çox müsbət işarəsi toplayan qalib gəlir. Sual 1. Skriptdə hansı əmri əlavə etmək lazımdır? 1. Görün, 2. Gizlən, 3. 2 saniyə gözlə. Cavabımız əlbəttə ki, 1. Gəlin izahımıza baxaq. Dovşanın skriptinin əvvəlində görün əmrini əlavə etmək lazımdır. Əks halda təkrar işə salma zamanı dovşan səhnədə görünməyəcək. Qayda, əgər səhnədə nəyisə gizlədiriksə, skripti işə salmazdan əvvəl onun görünməsi üçün bu əmrləri əlavə etməyi unutmayaq. Yaxud əksinə, gizlədilmiş obyekti göstərmişiksə, onu gizlətməyi unutmayaq. Sual 2. Skriptdə hansı əmri əlavə etmək lazımdır? 1. Görün 2. Ölçüsünü 100% təyin et 3. Keç x-i mənfi 139, y-i 183 4. 2 saniyə gözlə 5. Növbəti libas 6. Libasına deyiş Cavabımız 2 və 3 İzahımıza baxaq. Metroid skriptin əvvəlinə ölçünü təyin et və keç x, y əmrlərini əlavə etmək lazımdır. Çünki Sprite-ın ölçüsü və vəziyyəti dəyişir. İlkin qiymətlər təyin olunmasa, təkrar işə salınma zamanı ölçüsü olduğu kimi böyük qalacaq. Qayda Sprite-ın ölçüsünü dəyişiriksə, ilkin qiymətləndirməni təyin edirik. Ölçünü 10 qədər dəyiş, ölçünü 100% təyin et. Əgər Sprite-ın vəziyyəti dəyişirsə, onun ilkin qiymətinə qaytarırıq. 1 saniyə x, y nöqtəsinə üz deyiriksə, onda onun ilkin qiymətləndirilməsi keç əmrlərini təyin edirik. Sual 3. Skriptdə hansı əmri əlavə etmək lazımdır? 1. Otaq fonuna dəyiş 2. Təbiət fonuna dəyiş 3. Şalvar libasına dəyiş 4. Şort libasına dəyiş Burada cavabımız 1 və 3. Sprite-ın skriptinin əvvəlinə libasına dəyiş, eləcə də səhnə üçün fon skriptinin əvvəlinə fonuna dəyiş əmrləri əlavə edildi. Belə ki, işə salmazdan əvvəl onların ilkin qiymətləri təyin olunmalıdır. Qayda, Sprite-ın libasını dəyişiriksə, ilkin libası təyin edirik. Sprite-ın fonunu dəyişiriksə, ilkin fonunu təyin edirik. Sual 4. Skriptdə hansı əmri əlavə etmək lazımdır? 1. Növbəti libas 2. Keç əmrləri 3. Dönmə tərzi Cavab 3. Dön 180 dərəcə Sprite-ın skriptin əvvəlinə, istiqamətinə dön əmri əlavə edildi. Çünki maşın Sprite-i mayenlik bucağı dəyişir. Qayda, Sprite hərəkət istiqamətin döndəririksə, ona ilkin qiymətləndirmə təyin etməliyik. Yekun nəticə, müsbət işarələrinizi sayın. Neçə doğru cavabınız var? Platformada iş. Biz platforma tapşırıqlarını mars.algoritmika.az saytında yerinə yetiririk. Layihənin necə işləndiyinə baxın. Diqqət edin, dalğıc Sprite-ı hər dəfə işə salınma zamanı eyni bir marşrutla üzür, hərəkət edən zamanı həmişə irəli baxır. 1. İlkin qiymətləri təyin edirik. Sizə skriptdə bir neçə hissə verilib. Onların hamısı bir skriptdə birləşdirmək lazımdır. Əvvəlcə, ilkin qiymətlərin təyin edilməsinə cavabdeh olan əmri tapın. 2. Skripti sona qədər yığın. 3. Skripti nümunədəki kimi işləməsini təmin edin. Buradan biz, birinci bizə verilmişdik ki, ilkin qiymətləri tapın. Biz yaşıl bayrağa klikləndə ilkin qiyməti təyin elədik. Sonra ardıcıllığı təmin elədik. Yaşıl bayrağa klikləyirik. Biz görürük ki, bizim cizgi filmimiz tapşırıqda göründüyü kimi düzgün bir şəkildə hərəkət edir və biz yoxla düyməsinə klikləməklə tapşırığımızı düzgün şəkildə həll elədiyimizi görürük. Hansı skript pişiyin bir nöqtəsindən iki nöqtəsinə keçməsinə
kömək edəcək. Buradan görürük ki, yaşıl bayrağa kliklənəndə keç x-i mənfi 100, y-i mənfi 100, 1 saniyə x-i 200, y-i 100 nöqtəsinə üz əmri bizdə doğrudur. İlkin qiymətlərin təyin edilməsi. Gəlin, cümləmizi tamamlayaq. Skript elə işləyir ki, təkrar işə salınma zamanı oyun və cizgi filminin sujeti dəyişmir. Proqramları və onların növlərini uyğunlaşdırın. Hər bir proqramın nə etdiyini yadınıza salın və onun adını lazım olan növün qarşısında yerləşdirin. Baxırıq, Blocknot, mətin redaktoru, Paint, grafik redaktor, Scratch, proqramlaşdırma dili, Google Chrome isə browser. İlkin qiymətləndirmənin təyin etmək üçün skriptdə hansı əmr çatışmır? Bayraq kliklənəndə ildırım 1 saniyəlik peydə olur və yox olur. Biz sizinlə dedik ki, əgər biz gizlən əmrindən istifadə etmişiksə, ilkin qiymət təyin etmək üçün biz görün əmrindən istifadə edəcəyik. Şar aşağıdan yuxarıya doğru uçmalıdır. Lakin təkrar işə salma zamanı o yuxarıda qalır, aşağıya doğru yer dəyişmə etmir. Skriptdə hansı əmri əlavə etmək lazımdır? Əlbəttə ki, skriptdə keç x-i mənfi 7, y-i mənfi 107 əmrini əlavə etməliyik. Çünki biz burada şarın yerini dəyişmişdik. Şarın yerini dəyişdiyimizə görə biz ona ilkin qiymətləndirmə təyin etməli idik. Diqqətli olun, məhz lazım olmayan qurğuları qeyd edin. Burada USB flash kart və monitor. Gəlin bu tapşırığımıza baxaq. İlkin qiymətləri təyin etmək lazımdır. Sprite-ın görünməsi. Baxaq görək, skriptimizdə biz gizlən əmrindən istifadə etmişik və ya görün. Xeyr. Ona görə biz xeyr qeyd edirik. Sprite-ın mövqeyi. Biz burada mövqeyi qeyd etmişik. Xeyr. Sprite-ın ölçüsün. Qeyd etməmişik. Ona görə xeyr yazırıq. Sprite-ın libası. Bəli qeyd edirik. Çünki biz burada növbəti libas təyin etdiyimizə görə ilkin qiymətləndirmə təyin etməliyik. Sprite-ın hərəkət istiqaməti. Xeyr. Dönmə tərzi. Bəli. Çünki dön 15 dərəcə əmrindən istifadə etmişik. Fonun dəyişilməsi. Xeyr. Çünki biz fonunu dəyiş əmrindən istifadə etməmişik. Dərsin yekunlaşdırılması. Biz bugün sizinlə ilkin qiymətləndirmənin təyin edilməsi, parametrlər, görünüş mövzuları ilə tanış olduq. Özünüzü viruslardan qoruyun, maskalardan istifadə edin, əllərinizi isə tez-tez yuyun. Diqqətiniz üçün minnətdaram.